Herkese selam dostlar, ben Müzeyf. Dostlar biraz ürəyim sıxılır, biraz pis olmuşam. Sizə bir şey danışmaq istəyirəm. Ona görə videonu açdım da belə qəribə hərəkətlər eləməyi bıraxıb bu gün çox belə insanı üzən, insanı sıxan bir şeylə qarşı-qarşıya gəldim. Dostlar, indi sizə bir şey danışacağım. Burada belə fıstıq var. Böyle çok var, soğuk çay. Bunlar et, bunlar gelsin sonraya. Dostlar, bugün deyimlerle karşılaştım. Bugün çok bir şeyle karşılaştım. Çok bir böyle kövrəldim. Bir şey oldu. Bizim burada təzə bir nəfər köçüb. Adı Tural adında bir əmidir. Mənə öz hikayəsini danışdı. Dedi, gözüm görmür. İnsanlara baxanda onları yaxşı tanıya bilmirəm, görə bilmirəm. Mən bunu eşidəndən sonra çox pis oldum dostlar. Yəni bir insanın gözü görmürsə, o pis nə qədər pis şeydir. Görmək çox qəşəngdir. Bir şeyi görmürsənsə, bircə yeridiyin yeri də görməyəsən. Ayağına daş gələn kimi ilişib yıxılasan. Ona görə bunu dostlar eşidin, bununla qulaq xahiş edirəm. Ne olur xahiş edirəm, mən biraz kövrəldim, bəyəxlənim. Hətta əminin yanına gələn kimi biraz göz yaşı tökdüm. Belə danışdım, elədim. Amma vallahi deyirəm, inanın pis oldum. Allah kimsenin başına verməsin belə. Ne olur, Allah kimsenin başına verməsin. Və əmiyə pis oldum, o əminin gözləri görüb verəmir. İnşallah əmi bir gün göstəri əməliyyat olsa, onun göstəri bəlkə görər. Özünü inşallah bir əməliyyat təsəli göstərər. Belə ürəyim ağrıdı deyim. Bu video doğrudan da çox dəhşət bir video olacaq. Yəni belə bu video artıq belə qəlbə sat olmayacaq. Hətta artıq qəlbə videoları çəkməyi bıraxmaq istəyirəm. Belə şeylər görəndən sonra qəlbə videoları çəkmək mənlik deyil. Sizin üçün mən burada belə özəl video çəkirəm və bunu izlədikdən sonra siz də pis olasınız. Umuram ki, siz də pis olasınız. Biraz kövrəldim, amma eybi yox. Nətə danışdı da, o hikayəsini nətə danışdısa, o danışan kimi mənim ürəyim cüs elədi. Onun danışmağı adamı belə pis hara gətirir də, necə deyim. Məsələn, bir adamın evini əlindən alanda o adamın belə ürəyi ağrıyır, pis oluyor. Və məndə də onun kimi bir şeydir. Mənim evimi almayıblar. Amma o əminin sözü mənə pis təsir elədi. Doğrudan da heç yaxşı deyil. Görməmək çox pis şeydir. Deyim niyə? Çünki görməyəndə həm ayağı vuratını görmürsən, həm həyatı, ağaçları, doğanı görmürsən. Həm də ki, avtobusa minmək istəyəndə avtobusun qapısını görmürsən. Bunlar pis şeydir. Bunlar adama pis təsir eləyər. Deyər ki, biz heç nə eləyə bilmirik. Biz nə belə vəfasız insanlar kimi sözlər deyərlər bir-birlərinə. Bilmirəm, nə qalım bilmirəm, təmiz pis olmuşam. Allah mənim qabağıma belə adam çıxartdı, mən də gördüm, pis oldum. Mən özüm də istəyirəm ki, insanların həmişə yaxşı olsun, insanların gözü həmişə yaxşı görsün. Onların başına bir şey gəlməsin istəmirəm. Yad adam olsalar da yenə də mən onların başına bir şey gəlməyini istəmirəm. Yadılar deyirlər, yadılar da bizim dostumuzdur. Ona görə birinci dostlar yaxşı olsun. Sizə də buradan dua edirəm ki, sizin də başınıza inşallah belə şeylər, belə hadisələr gəlməz. Görməmək kimi, yeriyə bilməmək kimi. Belə şeylər adama çox pis təsir edir. Yəni, gözləri o qədər də yaxşı görmür. Çox insanı, tanıdığı insanlara baxanda onları tanıya bilmir. Çünki tam onlara üzünü görmür. O üç ifadəsini görə bilmədiyinə görə.
tanıdığı dostlarını da tanımadığı bir adam kimi görür. Özü də əslində həkim imiş. Amma çox pisdir belə, yəni görməyən bir həkimdir. Ona görə bu adama çox pis təsir edir. Bu necə deyim indi, bu dayanış qüddür, nə bilim nədir. Özü də burada qalır. Burada mərtəbə var, bizim məhəllənin biraz qabaq tərəfində. Orada 7-ci mərtəbədə qalır. Çox pisdir. Hələ bir ildir buradadır, yəni. Mənə dedi ki, mən bir ildir burada qalıram. Bir ildir burada yaşayır. Və hər ödə yaşamağa davam edir. Özü də çox yaxşı adamdır, Turar adında bir əmidir. Onun danışdığı sənə mənə o qədər çox pis təsir edir. Heç o danışanda onun üzünə baxa bilmirdim. Çünki fikirləşirdim ki, bu adam niyə belə olub, niyə belə başına belə şey gəlib. Onu fikirləşirdim ki, adam istər-istəməz fikrə dalır ki, niyə belə olub bu adam. Təbii ki, görürük axı biz şahidlikdə neyini, şahid olandan sonra adam hər gördüyünü eləməyə başlayır. Doğru, amma bu çox pis şeydir, bilirsiniz. Bu heç yaxşı bir şey değil. Allah kimsenin başına verməsin. Sizin olsun, mənim olsun, başqalarının olsun. Kimsenin başına belə şeylər gəlməsin inşallah. Amin. Hamımız qəşəng görək, hamımız doğamızı yaşayaq, həyatımızı yaşayaq. Ayağımızın altına yaxşı baxaq. Çox pis təsir elədi, amma nə bilim. Bilmirəm niyə. Eşidən kimi təmiz dırxor oldum da. Eşidən kimi təmiz dırxor oldum. Bu da açılmır. Neyse bu dursun, bu da işte bunu bir dakika o kadar pis olmuşam ki onu şey yedə bilmirəm də. Heyf, yazıq, pis oldu. Bunlar da atam vardı. Bu soku sadı. Bu soku da bir tosta. Soyuq çaydı. Fıştı. Çok pis oldum dediğim için dostlar. Çok büyük duvarlarla Allah kimsenin başına getirmesin diyeceğim. Başka yer yoktur. Allah hamımızı korusun inşallah. Allah bizi pis yollardan yaxşı yollara düşürsün inşallah. Amin. Ama o əmim abi belə bir şey dedi. Dedi ki, insanların yüzünü tam görməsəm də, onların necə bir yaxşı ya da pis adam olduğunu anlayabilirim dedi. O da başa düşdü. Dedi ki, sən yaxşı adamsan. Mənim necə yaxşı biri olduğumu o da anladı. Görürsünüz, insanların ən böyük özəlliklərindən biri də elə budur. Bu özəlliklər insana daha çox huzur qatır. Ona görə mən belə şeylərlə eşidən də çox pis oldum. Çünki yəni gözümüzün görməməyi çox belə normal bir şey kimi deyil. Belə hamının başına gələn bir şeydir, amma yenə də mən heç kimin başına gələcəyinə artıq amin deyərək düşünmürəm. Çox pis vəziyyətdir bu, çox. Çox pis vəziyyətdir. Mən bilmirəm mən necə eləyim. Çox pis qəlbimə toxundu o sözü. O sözü mənim çox pis qəlbimə toxundu. Nəysə bu məsələləri çox danışmayaq. Çünki çox pis oldu. Nəysə bir də ağlayacağım. Çox danışmayaq bu məsələləri. Burada bağlayaq. Başqa şey danışaq. Bunu açayım da. Burada qayçı var, üstündən qayçı ilə açaq.
Baxın belə, siz də mənim kimi belə yaxşı adam olmağa çalışın. Yaxşı adam olun ki, amma sizi sevsin, sizi yanınızda dursun, sizi çox istəsin. Pis adam olub, pis yola düşməyin. Mənim bu sözlərim elə belə sözlər deyil. Adama çox pis təsir edən sözlərdir. Bu da böyle gösteren bak fıştı. Çaydı. Eminim ki bunları eşitenden sonra siz çok pis olacaksınız. Çünkü böyle şeyler adama çok pis təsir edir. Ev. Turalami, ay Turalami. İnşallah o göstərin düzələr, ay Turalami. Hətta bunu əmini bir dəfə də görmüşdüm. Amma o məni görəndə tanımamışdı. Çünki onun gözü yaxşı görmür axı. Onu görə tanıya bilməmişdi. Amma indi bildi, tanıdı ki, mən İsmailəm. Niyyətlə indi onu da belə insanlardır. Göz görməyəndə istər-istəməz tanıdığı adamı tanımamış kimi görür. Çünki gözü yaxşı görmür də, neynəsin. Neyse, mən burada videonu bağlayıram dostlar. Bu çox təsir elədi mənə. Daha burada mən video çəkib mənə üzüm sayın. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Yaxşı yor.